Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Ülkemizin adını değişip Şimali Azerbaycan etmeliyik bu günlerde Azerbaycan Prezidenti İran'ın Azerbaycan'a karşı düşmənçilik siyasetini pislədi. Bundan sonra İran'ın Azerbaycan'daki səfiri Prezidentin dəmir yumruğunu İran'ın bayrağı üzerine koyup paylaştı. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev deyib. O vurğulayıb ki, Azərbaycanda dövlət quruculuğu istiqamətində atılan addımlar zəruridir ki, biz yeni konstitusiya qəbul edək. Burada ilk atacağımız addım Azərbaycanın adını dəyişdirmək olmalıdır. Ölkəmizin adı Şimali Azərbaycan olmalıdır. Necə ki, bölünmüş digər xalqların adında Şimali və Cənubi ifadəsi var. Düşünürəm ki, bu həm də Cənubi Azərbaycanlılar üçün stimul olar. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.